Bazar nə olsun? Aşağıdan yuxarı tiyoxların qiymətindir. 12 manat bir dənəsi. Bir dənəsi 12 manat. Hal-hazırda yəqin ki yumurtlaşırlar. Yumurtlayırlar ha. Baba adam xoruzun neçə deyirsən? 30 manat. 30 manat. Baba bu fərənin? 25 manat. Baba bu çorpalar? İki dənə brama var. Biri 10 manat. Aha. Cücələr 7 manat biri. Bramaların biri 10 manat, cücələr 7 manat. Baba bu tök xoruz. Xoruz 22 manat. Xoruz 22 manat, tök 12 manat. Baba bu bildirçinlərimiz. 2 manat. Bir yanəsi 2 manat. 2 yarımlıq 2 manat. Banka. Yaponka cücələri. 8 manat. Baba ağ yaponka xoruzu. Ağ yaponka 20 manat. 20 manat. Maya. Zaman xoruzdu. Zaman xoruz ha. Bak buradaki yaponkalar. Xoruzlar 15 manat, fərək 20 manat. Kübrü mallara da deysen kıyma. Bak buradaki yaponkalar. Fərələr 20 manat, xoruz 15 manat. Fərələr 20 manat. 35 manat. 35 manat. Hay gözəl qardaş. Bak bu kuramalar. Xoruz 60 manat, fərə 30 manat. Xoruz 60 manat, fərə 30 manat. Bak bu rahibələrin. 40 manat. Bir dənəsi 40 manat. Bak buradakılar. 30 manat biri. Bir dənəsi 30 manat. Bak bu ağ fərə. 30 manat. Bu yapon kanunisi deyilsin. 40 manat üstü. Üstü 40 manat. Bunlar? Bu da 35 manat üstü. 35 manat üstü. Bu yapon kanunisi üstü. 35 manat. 35 manat. 35 manat. Bu tək fərə. 15 manat. Bunlar da 35 manat. Bicüt Pavlin 35 manat. Sarı. Sibraytlar 40 manat. Neçə də o? 35 manat. Sibraytlar 40 manat. Babu Xərə. Bu nəcər? 30 manat. 30 manat. Babu 3 dənə yaponkalar. 30 manat. 3 50 manat. 3 dənəsi 50 manat. Babu Lütboğaz. Brama xoruzu 30 manat. 30 manat. Avstralyalılar 120 manat. 120 manat. Burada bir ağdam da axı. Ağdam 15 manat. Ağdam 15 manat. Avstralyalıların sütü 100 manat. Maşallah olsun, bugün bazar yaxşıdır, yani təsərrüfatınız çoxdur. Allah klientinizi versin. Bak bu yaponkalar ne çaydı? 150 manat. İkisi de fərədir bunlar. Bunlara göre bir ələqə nömrəsi deyim de. 055 217 17 51 17 51. Allah xeyir versin. Bazarınız olsun. Ha, gördüğünüz kimi değerli izleyicilerimiz. Böyle bir yaponkalarımız var. 50 manat istedim. Ağların sütü 40 manat. Beləsi var. 30 manat deyirik. YouTube tərəfdən zəng gəlsə aşağı deməliyik. Bir sütdə belə yaponkamız var 30 manat. 2 xoruz bir fərə 45 manat. Üç de böyle yaponkamız var. 30 manat. Dört tanesi 40 manat değil. Aşağıda verelim. YouTube tarafından. Bu böyle kirpilerimiz var. Yanası 10 manat. Kirpi ne çeviyorsunuz? Alt tane kirpi değil. Altısını da götürün olursa 50 manata verelim. Bunların üstü 25 manat.
Əlaqə nömrəm 050 567 9525. Bacan olsun qardaş. Sağ ol qardaş. Burama xoruzlar neçə dətər? 30 manat. Bir dənəsi 30 manat. Bəli, bəli. Bəli, şirin. Bu üçü 70 manat. Üç dənəsi bir yerdə 70 manat. İki fərə bir xoruz. Fərlər yumurtuyor. Bu yaponkalar? Biri 8 manat. Bir yemez 8 manat. Sprite de bunlar. Bəli. İkisi hə, biri elə bir qarışıqdı. Biri qarışıqdı. Bu pavlinləri neçə edirsən? Pavlinlər tutu 10 manat. Tutu 10 manat. Qarabaşlar tutu 15 manat. Qarabaşların tutu 15 manat. Və bildirçinlərimiz? 3 manat, yumurtu 3 manat. İstəsən, əlaqə nömrəsi. 55-599-26-26 55 ilə. Xeyli bazarınız olsun. Sağ ol qardaş. Həmiş bazar olsun. Sağ ol. Neçə dətə indi çıxala? 21 ilə. 21 manat. Və buradakılar? Yazdım bunları. Onlar 19 deyilə, bura 21 ilə. Bunlar 21, onlar 19 birincilər. Bunlar da 21 manat. Hə, 21 manat. Maşallah olsun, hamısı sağlam. Gözəlim, istəsən bunlara görə bir ələqə nömrəsi verir bizə. 050 350 62-42. Xeyirli bazarın olsun. Bazarın olsun. Neçə çorpalar? 14 manat. Bir dənəsi 14 manat. Tövüklər var. Tövüklər neçədir bəs? 9 manatdan verirəm. 9 manat. 35 dənə yumurtuyum. Maşallah olsun. Yumurta masada qazana qoyacaqlar. Aşağı əlim mənə qoyacaq. İstəsən çorpalara görə əlaqə nömrəsi də verə bilərsən. 055 055 524 3923 3923. Xeyirli bazarınız olsun. Bazarın olsun. Bazarın olsun. Sağ ol qardaş. Axşamlar sən. Neçədir bu Elçiyevdə? Elçiyevdə 25 manat. 25 manat. Və fərələr? Fərələr 9 manat. 9 manat. Və hindişka cüzələri? Hindişka cüzələrinə verər 20 manat. Bir dənəsi 20 manat. Bəli. Yəqin ki, bunlar yerdə soğutdur. Bunlar Xarkov soğutdur. Xarkov. Və? 8 manat. Ördən fərələri neçə edirsən? Fərələrini də verirəm 850 manat. Bu çorpalar gözəl verir. 8 manat. İstəsən bunlara görə bir əlaqə nömrəsi də verə bilərsən. Əlaqə nömrəsi mən Allah bacarını özüm gəlmişəm, bir də olmayacaq. Allah bacarını versin. Ördəklər neçədir qardaş? Ördəklər 60 manat. Zıbor hamısı 60 manat. Və bu qazlar? Bir dənəsi 30 manat. Neçə? Elən axşam bazarda 10 manatdan verir. Həştərxanlar neçədir ata? 20 manat. Bir dənəsi 20 manat. Babı dovşanlar. Dovşanlar 10 manat. Bir dənəsi 10 manat. Allah bazarını versin. Sağ ol bazar. Bazarın olsun. Neçədir bu like-ları? Like-lar 50 manat. Bir dənəsi 50 manat. Qalın şirin. Və bu Sprite-dir. 15 manat. Bir dənəsi 15 manat. Bu nədir bə bu? Fizan. Fizan. Bu neçədir? 50 manat. 50 manat. Və bu Sprite-dir. 25 manat. 25 manat. Biri 25 manat. Sultanlarımız? Sütü 70 manat. Sütü 70 manat. Yeri biraz dar olur, elə fikirlərin. Bəli. Gəlin, gəl. Və bunlar? Bunlar 15 manatdan başlayır, 20 manatdan. 15-dən 20-yə kim? Və bu indişka? 25 manat. 25 manat. Gözəl qardaş, sən bizə bir dənə əlaqə nömrəsi səsləndi. 055. 055. 357. 357. 65, 65. Xeyirli bazarın olsun. Bazarınız olsun. Neçədir bu çorpalar? Çorpalar 7 manat. Bir dənəsi 7 manat. Bəli. 1 kilo, 900-800 qram çəkiləri var. 800-dən 1 kiloya kimi. Bəli, bəli. Dam maldır yoxsa? Bəli, dam maldır. Kəskiyə. Bu çorpalar? O çorpalar da
Eyni şeydi. Eyni şeydi. Hamı sərə bilirsiniz. Və buna? Ham ağdamlar 10 manat, sizlər 5 manat. Ağdam düzəşdi, yoxsa yerli dolar? Yox, yerli düzələr. Yəni, brama ilə ağdamın qarışığı yerli. Ha, bu yaponkalar? Yaponkalar 10 manat. 10 manat. Sən buna görə bir ələqə nömrəsi verdi. 055 055 870 870 0539 0539 Xeyli bazarınız olsun. Bir dənə də viyangot var. Ona delə. Viyangot böyle burada şəkilini göstərir. Allah bazarınızı versin. Çox sağ olun. Sorpalar neçədir? Ha? Sorpalar. Ha 800 mu? Sen ne alırsın ki? Ne için meşgulsan? Ne tadı sorpalar? 10 mu? 10 mu? Bu bir sorpalar? Azı? 9 mu? Onunla bunun farkı ne dedi? 10 farkı ondan ki... Bu çölmalı. Bu dammalıdır, çölmalı. O dammalıdır o. Bu çölmalıdır, o dammalı. Qərər ver, ikisindən bir hastan malıdır. Bu. Bu. Bunlar. Bu çöl malıdır, aha. Bu dam malıdır. Bu dam malıdır. Bəli, bu çöl malıdır. Sən gözəl ağsaqqal, bizə bir dənə ələqə nömrəsi ver. Ələqə nömrəsi? Hə. Məndə çöl müstəfinə bax. Allah bazarınızı versin. Bazarınız olsun. Demirəm, bunlar nə xoruzdur, hadi Demirəm. Bazarın neyə? Hadi Demirəm. Bunlar nə xoruzdur? Dalı yoxlar, dalı xoruz. Cır xoruzdur. Yedi fermer yoxlar. Bu dadı kimi xoruz yoxdur. Bunlar neçədir Demirəm? Sənə bir dadıdır. Bunlar bir neçədir deyirəm? Bunlar var. Neçədir bunların biri? Bunun biri 15 mil. 15 mil. Bak buradakı bu tüyoxlar. Tüyoxlar 10 mil. İstəsən bunlara görə bir nömrə də verə bilərsən. Pazarın nömrəsini deyil. 635 635 41 77 41 77 41 Kulay kimindir ben? Deyirəm bana. Sen nömrə vermə. Qiymətləri neçədən başlayır? 80 var. Sultanların. O birilərini də tutu 60 mı? Allah bazarını versin. Biri xeyli bazarın olsun. Bazarın olsun. Xoruzu nə istəyirsən ağdan? 30 manat. Baba ördəyi? Tək yoxsa süt? Tək ördəyi, erki ördəyi 50 manat. Və fərəsi nə istəyirsən? 25 manat. Bazarın olsun burada. İstəsən buna görə bir nömrə də deyə bilərsən. Bu da onun fərələridir. Oradan ne istəyirsən? Bazarın olsun. Bazarınız olsun. Aşağıdan yuxarı kuşların qiymətini də edəcəm. 5 manat, 10 manat. 5 manatdan 10 manata kimi. Bu yaha ağbaşları. 15'den 20'ye kimi. 15'den 20'ye kimi. Bizim bir izleyicimiz var. Yahaq başların çəkicisini istəyir. Köhnə dədə baba qırmızı 10 kilo quruqlar var idi. O ondan da istəyir. Nə qədər tapa bilərsən? Mənim nömrəm var da səndə. Atarsan onları madəm. Çəkicisizdim onlar da. Sən bunlara görə istəsən bir ələqə nömrəsi də verə bilərsən. Rəhbər nömrəsi verə 055 748 5905. Allah xeyir versin, bazarınız olsun. Bunlar kimindir bə? Neçə dayı da aşağıdan yuxarı? 5-dən 10-a kimi. Bazarın olsun. Bazarınız olsun. Kuşların aşağıdan yuxarı qiymətlərindir. Mehmandır. Güvəzəndir. 10 manat, 15 manat. 10-15 arası. İstəsən bunlara görə nömrə də verə bilərsən. Verdə, sən verdin nömrə. Allah bazarını versin.
Bunlar kim indir lan? Başım bile tutmuşsa gel. Hayırlısı. Hasan da var. Hasan, bu karabuğunu götür bunu orası alıp satırsın. Valla Mehmet Can tadı. Bazarın olsun Mehmet. Sen neyi ben be? Neçə ədəddə kuşlar? Aşağıdan yuxarı neçədir? 7-8 arası. Allah bazarınızı versin qadan. Bazarınız olsun. Kuşların aşağıdan yuxarı qiymətlərindir, dedi zəhmət olmasa. Sildən 5 manatdan başlayır, 8 manata kimi. 5 manatdan 8 manata kimi. Bəli. Bax, üstdəkilər? 10 manatdan 15 manata kimi. 10'dan 15'e kimi. Bak sarı ne ediyorsun? 20 manat. 20 manat. Yine rəqi nömrəsi səslendir. 077. 077. 750. 750. 1959. 1959. Olay da səndir. Yok. Kırmızı var, kan kırmızı. 8 manat. İnşallah izleyicilerimizden size zəhbir alırlar. Allah bazarınızı versin. Bazarın olsun. Sağ ol. Neçədir bu adam çorpaları? 15'e deyil yani. Bir tanesi 15 manat. Bu siz kaç taşıda kim indi? Dədəsi, anası, hamısı çörpəsi. Onlar neçə deyə bilmirsən? Yaxın adam var. Yox, qiymət bilmirsən. Abi xoruzu. Xoruzu bilmirsən. Yox. Xoruzu daha neçədir? Xoruz 70 manat. Ben bu güzellere göre bir alaca nömrəsi verdim. Görsə dərəcəsi WhatsApp-da. 055. 055. 314. 314. 4196. 4196. Bəli. Qədərlərində 2 dənə meydanı var. Sizin yer lazımdır o dağlıqda. Allah bazar versin. Aşağıdan yuxarı kuşlara qiymət deyir, zəhmət olun. 5 manatdan 15 manat. 5 manatdan 15 manata kimi. Abi yuxarıdakı qaraboyunlar. Qaraboyunlar 10 manat, sarıboyun 50 manat. Bax bu şeyt qazaşılar. Bunlar da 5 manatdan elə qurqabı. 5 manatdan. Biri 5 manat. Bəli. Gözəl qazaş. Bunlara görə bir əlaqə nömrəsi bırax da bizə. 055 055 752 752 77 77 17. Xeyirli bacanız olsun. Evin pazarın olsun. Neçədir bu Sibrayt xorucu? Sibrayt 15 manat. Sibrayt 15 manat. Bəli. Ben bunları sattım. Bəli. Allah xeyir versin. Alana da, satana da. Baba ağ yakunkaları. Bu 12 manat. 12 manat. Bu 6 manat. Bu 6 manat. Burada papikçide ağlarım var. Aha. Bunların üstü 25 manat. Üstü 25 manat. O tək ağ 10 manat. Bu sarı var burada. Aha. Bunu döyürlər, çəkilir bu tərəfə. 10 manat. O Sibrayt fərən neçədir? Sibrayt fərən var orada 17 manat. Sən bunlara görə bizə bir ələqə nömrəsi verir. Bunların 330 manatdır. 055. 055. 760. 760. 84. 84. 46. 46. Xeyirli bazarın olsun. Təşəkkür edirəm, Amin. Bazarın olsun. Kuşların aşağıdan yuxarı qiymətlərindir. 30 manata da var, 10 manata da var. 30 manata asını deyirsən. Dərədir. Təhdid sütdür. Süt. Sütünü deyirsən 30 yoxsa? 60 manat. Tək o eşəyə 30 manat deyirsən, hə? Allah bazar versin. Dən bazarın bəşidir bu. Ha, bu qırmızı boynları neçə edirsən? Aman, sütünü verirəm. 15 manat. Sütünü 15 manat, hə? Sütdürlər də onlar. Bəli. Doşan da satsan yoxsa? Satıram. O neçədir? Antikvadır, 5 bin. Sən bunlara görə bizə bir ləqə nömrəsi verir. 055. 055. 624. 624. 4956. 4956. Hə. Onlar kim indir? O da... Çəkə bilərəm onlar da? Aşağıdan yuxarı qiymətlərindir, deyəcəm məsələn. Bir dənəsi 5 manat. Standart eyni qiymətdir. Allah bazarını versin. Sən səni də çəkin. Bəbülüm, bazarın olsun. Neçədir dövüşənlər?
10 manat, 14 manat, 20 manat. Bağlı qaraldı o şan neçəyə deyirsən? 15-ə. Və bu birləri? Olar 10 manat. Və bu üstdəkilər? Olar 7 manat, 5 manat. Balacalar neçədir? 3 manat. Balacalar 3 manat. Və bu qaralar? Olar 7 manat. 7 manat. Sən bu doşanlara görə zəvqən əlaqə nömrəsiniz. İnsansı işləyən nömrəsiniz. Ası? Allah pazarını versin. 055 845 845 7121 7121 Xeyli bazar 20 Xeyli bazarın olsun. Güzel qardaş bazarın olsun. Neçədir bu pavlinlər? Bir dənəsi 10 manat. Bunlar hamısı sütlü yoxsa? Bir qarayla sütlü. Nə verir o qarayla balara? Külü. Bu qırqolları neçə edirsəm? Sütü 40 manat. Gözəl qardaş, istəsən bunlara görə bir ələqə nömrəsi də verə bilərsən. Bu qırqollara görə, ya bu pavlinlərə görə. 050 313 14 33. Xeyli bazarın olsun. Yəqin ki, qapında var pavlinlər. Ləzilərimizdən istəyən olsa, Zəhv Usala, səni nərat eləməzlər ki? Ələqə saxlasın. Bax, yaxşı, Allah bazarını deyilsin. Gördüyünüz kimi, bax, buradakı kuşlarımız ucuzdur. 2 manatdan 5 manata kimi. Əvrəşlərin 1-10 manat. Qırmızılar da 10 manat. Ağ yağı 10 manat, o biri yağı 7 manat. Bir yəndə belə paçalı ağ ekəyimiz var, ağzı qara. 7 manat. Ələqə nömrəmiz 050-567-9525. Tural pazarın olsun. Aşağıdan yuxarı qiymətləridir də quşlarda. 5 manatdan 15 manat. 5 manatdan 15 manata kimi. Sarboni eşəkdi maya. O neçə deyirsən? Qutaranı 15 manat. Ha, buradakı quşlar. 7 manatda var. 1, 2, 3, 4, 5, 6 manatda qaranı. Qutarlar. Gəlin, gəlin. Ha, buradakılar. Bir dənəsi 5 manat. Standart eyni qiymətdir. Gözəl qardaş, sən bunlara görə bir ələqə nömrəsi səsləndir bizə. 55 823 66 86. Xeyli bazarın olsun. Haysiyyədən bazarın olsun. Quşların aşağıdan yuxarı qiymətlərindir də zəhmət olmasın. 3 manatdan. Üst-üstə 3 manatdan. Və bu rəhlilər. 8-10 arası. Ha, bu qara türlər nədir? Qara türlərin üstü 15 manat. Üstü 15 manat. Ha, bir tərəfdən zəh gəlsə bu qara türlər istəsələr. Siz tərəfdən gəlsə tramoy 12 manat üstü. Allah ömür versin sağ. 3 manat birbaşa. Üzüklər də ki? Üzüklər biraz qiymətini qaldırmışam. Aha. 4-ü 1 manat. 4 dənəsi 1 manat. Yəni istəsələr seydəmimizdə var. Yoxum, belə qalanım budur. Allah ömür versin, sağ ol. Bax, buradakı quşlarımız. 3 manatdan 7 manata qədər. 3 manatdan 7 manata qədər. Bax, bu ağlar. 6 manatdan 10 manata qədər. 6-dan 10-a qədər. Yakonka. Sütü 20 manat. Sütü 20 manat. Yumurtası yumurtası yerə düşürür. Yaponka yumurtasıdır o. Ne iş adı bu? Bu yahubonları neçə edirsən? Yahubon elçəyə verirəm 10 manata, onu verirəm 7 manata mayana. Bizim bir izləyicimiz var Şəkidəndir. Elə buradan Şəkiyə də qucaqda olsun. Ən Şəki, bütün bölgələrə qucaqda olsun, salam olsun. Bizim o izləyicimiz Ağsaqqa. Yahav bər ağbaşlar istəyir. Çəkirsiz. Yahav bər ağbaşlar. Hə.
Bak. İndi video deyim, videodan sonra attığı şəkili göstərəyəm sənə. Bir de bir sən nə istəyir? Dədə baba qırmızı boyun külqürüklər olan şirkalar. Bakinski. Bir de onlardan istəyir. Çox idi ondan məndə. Elon saxsaqqalsan deyən sənə yanaşıram da nə? Sağ ol, çox sağ ol. Məndə çox idi. O quşqara kəndinə verdim. Nadeldi quşqara da oğlana. İkisini də şəkilini atayamsa, biri videodur, biri şəkildir. Baxarsan, olsa həmin qardaşın nömrəsini də verəcəm sənə, əlaqə saxlayarsan. Mən sizə verəm, özüm versən, nə ararsan, nə verəcəksən. Sən bunlara görə bizə bir əlaqə nömrəsi ver. 070-288-24-29 24-29 Xeyirli bazarın olsun, Allah ömür versin sənə.